Uşaqdan böyüyə proqramını uğurlu nəsillər üçün Helen Harper uşaq bezləri təqdim edir. Günlərdən şənbə günüdür, saatlarımızda 8-i göstərir. Bu isə o deməkdir ki, artıq uşaqdan böyüyə verilişi başladı və heç vaxt itirmədən günümüzün ulduzlarını qarşılayaq. Metropark Ticaret Mərkəzində böyüklərlə bərabər uşaqlar üçün geniş çeşiddə geyim mağazaları, fast food, restoran mərkəzləri, əyləncə mərkəzindən ad günü zalına qədər. Gəlin, hər şeyi bizimlə birgə kəşf edin. Bir ticaret mərkəzində vacib olması gərəkən hər şey Metropark Ticaret Mərkəzindədir. Ünvan, Nərimanov metrosunun yanı. Verilişimizin rəsmi sponsoru Helen Harper uşaq bezləridir. Uğurlu nəsillər üçün Helen Harper uşaq bezi Aloe Vera quruluşu ilə yeniləndi. Avropa markası olan Helen Harper yüksək öptürmə xüsusiyyəti ilə körpənizin dərisini quru saxlayır, yumşaq toxunması və elastik yan bantları ilə rahat hərəkət etməsini təmin edir. Helen Harper uğurlu nəsillər üçün. Yarışımıza başlamazdan əvvəl baxaq görək bugünkü mələklərimizlə kimlər yarışacaq. Elçin, əvvəlcə səni eşidək. Mən Elçin Cəfərov, subay oğlanam. Uşaqlarım da yoxdur. Təbii ki. Mən Günay İbrahimli, subayam. Və verilişinizdə olmuşam. Praktikam var. Mən Emil Bədalov, ailəliyəm. Çox maraqlı, çox şirin verilişimiz var. Şirin verilişimiz var. Ondan da əlavə mən ikinci dəfə də buradayım. Bir dəfə uduzmuşam. İnşallah qismət olsa bu dəfə udaram. Olar. İnşallah. Mən də uduzmuşam. Nəyə indi biz? Sən də bu verilişdə olmuşam, uduzmuşam. Hər üçünüz iştirak etmişsiniz, hər üçünüz də uduzmuşsunuz. Biz bu oyunu uduzanların görürüz. Əvvəlcə uşaqlarımızla salamlaşaq, daha sonra yarışımıza başlayaq. Salam mənim mələklərim. Salam İran bacı. İlk turda uşaqlarımıza belə bir sual verəcək. Avtovağzal nədir? Və siz bilməlisiniz ki, avtovağzalın nə olduğunu bilənlər çox vaxtını təşkil edəcək, azlıqma. Bu suala 10 uşaq cavab verib. Elçin, sənlə başlayaq. İzah edə biləcəklər məncə. Belə deyirsən. Bəli. Yəni, çoxlu təşkil edəcək. Günay. Məncə biləcəklər. Biləcəklər. Emil. Uşaqlar düz qeyd elədi ki, uşaqlar da oradan indiki uşaqlar ayırdılar, amma İkisi də dedik ki, biləcək, qoy, mən deyim ki, bilməyəcək eləmədir. Fərqli istəyirsən. O zaman biz də baxaq, görək kim doğru təxmin edir. Yumurta satırlar, toyuq satırlar, hündüşka satırlar. Orada hər şey satırlar da. Orada alma satırlar eləcək. Mənə qəlbi sallar ver sizə. Bu nə saldır? Avtobus, avtobus deməkdir, bilmirsiniz. Avtovazın Sumqayıta getmək üçündür. Orada çoxlu avtobuslar var. Birinə minib gedirik Sumqayıta. Oradan biz İrana getmişdik. Nə bilirəm ki, avtomobil nə deməkdir. Amma mən bilmirəm, avtovazal nədir. Bir kişi siz mənə deyərsiniz, avtovazal nədir? Avtovazalda Kioski satırlar, simitka satırlar, alır gedir də o bazarda. Avtobusda gedirlər, evində yatırlar. Avtobusda səhər gedirlər işinə, aşağıdan da gəlirlər evə. Mən bildim ora nədir. Avtovağzalda qarşı qohumlarımız bizə gəlir. Yəraqdan gəlir avtovağzala, avtovağzaldan sonra evimizə. Avtovağzalda kəndçilər olur da, bilmirsiniz? Yumuşurlar orada sumkalarla, gözləyirlər ki, avtobus gəlsin, bunlar rayonlarımız. Bizim evimiz Sumqayıtdadır. Avtovağzal başqa şəhərlərə getmək üçündür. Avtoba yanmaq üçün, kasma üçün. Orada çoxlu maşınlar var.
yuxarı çıxırsa, sürürsən maşın. Maşın sürürsən, oldu. 10 uşaqdan sadəcə 4-ü bildi ki, avtovağzal nə deməkdir? Və Elçin, təəssüf edirik, doğru təxmin edirsiniz. Həmişəki kimi. Günay, ikinci turda biraz daha həyəcanlı ol. Emil Məhsəl, Gürüm dostlarına kömək elə. 10 xal qazanmış olursan. İkinci turumuzun ilk sualı belə olacaq. Ehtiyacın olduğu zaman qonşudan kömək istəmək yaxşıdır, yoxsa qohumdan? Və Elçin, sən bu sualı kiminlə yaşayacaqsan? Kiminlə? Mədinə ilə yaşayacaq. Mədinə necə cavab edəcək bu suala? Mənə gəlir ki, uşaqlar ümumiyyətlə qonşuya tez-tez gəlirlər, yəni oynayırlar qonşu uşaqlarına. Ona görə oradan daha çox kömək gözləyə bilərlər deyənə. Bu günahı çaşdıra bilər yenə də, bax, özüm fikirləşərsən. Amma mənə elə gəlir ki, qonşunu daha üstün biləcəklər. Qonşunu üstün tutacaq Mədinə. Bəli. Sizi narahat edən qonşularınız varmı? Bizim qonşumuzda bir dənə müəllim var, onlarda kultura yoxdur. Necə yəni bizim qonşumuzda bir müəllimə var və onun mədəniyyəti yoxdur? Nə edir ki o müəllimə? Biz yatırıq səhərdəsdən, bizim qalpızı döyürlər. Qoymurlar ki, yataq. Saat 8-də adamı durarlar. Biz hələ qonşudan necə kömək istəyək? Belə olub ki, qonşunun qapısını kim 8-də döyər? Döymüsünüz mü qonşunun qapısını 8-də? Səhər 8-də. Mən döymüşəm. Çox özlü. Niyə gülüm? Çünki maşın saxlamaqla bağlı problem olur. 7-8 nədətdə, 6-da belə döymüşəm ki, mənim yerimdə marzıqmaq olmaz. Mən oku basır, tak-tak edir, ağlarını tak-tak edir, sonra sınacaq bizim evimiz, qapımız sınacaq. Müəllimlər kultur olmalıdır. Bizim qapımızı vurub sındırırsan, sən necə müəllimsən ki? Sən çox biz müəllimsən. Mədinə, mən sənlə razıyam, ən azından müəllimdirsə, müəllimədirsə, o ailə səhər 8-də həm əli ilə, həm ayağı ilə qapını sındırıb, qonşunu oyandırmaq düzgün deyil. Bəs qohumlardan necə razısan mı, Mədişqə? Bizim Rövsinin qonurlar. Hər gün gəlirlər, hər gün padarkalar bizim üçün alırlar. Biz rostrayıqlarımızı çox istəyirik. Hansı qohumlarınızı siz çox sevirsiniz, Mədişqa? Bəzi mamam rostrayıqlarını pamağa çəlir, bilirsən. Mədişqa, mən haradan bilim ki, sənin ananın qohumları ona necə kömək edir səndi, biz də bilək. Mamanı polislər saxlayanda, mama deyir ki, heli mən dayda danışacaq, deyəcəm ki, götür polisləri burdan, onlar mənə müşahidə eləyirlər, vacib eləməkə. Dayda kömək edirmə ananı yol polisləri dayandırdığı zaman? Dədələr söz gəlir, sonra qayışınqları qovur, sonra mama akuratink gedir. Bizim dayımız nə qəşək kömək eləyir. Səncə, köməyə ehtiyacın olduğu zaman qonşudan kömək istəmək yaxşıdır, yoxsa qohumdan? Sərə aydındır. Qohumlar həmişə pamağa çələsin bizə. Təəssüf edirik. Və Günay, kimlə yarışacaq? Sinə Mahirə seçim. Necə cavab verəcək? Mahirə məncə qohumlar deyəcək. Mahirə, bax, Mədişqə qonşuları haqda yaxşı fikirlər demədi. Sən necə, qonşularınıza razısan mı? Bizim Xatirəgilin, Nazirəgilin qonşumuz var. Onlar yaxşı qonşulardır. Sizə kömək edirlərmi o qonşularınız? Qonşularımız bizə həmişə kömək edirlər. Amma evdə qonşularımız da var. Mahirə, siz ehtiyacınız olduğu zaman qonşudan kömək istəyirsiniz, yoxsa qohumla? Onlar adamı salam vermirlər ki, birdən nəsə onlardan istəyirik. Ehtiyacın olduğu zaman pulu kimdən istəmək yaxşıdır, qohumdan yoxsa qonşudan? Mən kömək qonşudan istəyirəm. Qohumumuz uzaqda qaldır axı. Çağırsa qonşumuz tez gələr. Bugün sizin gününüz deyil. Burada qonşudan istəyirəm. Qohumlar istəyirəm. Burada
tez qaytar. Qonşu deyir ki, nə vaxtı istəsən verərsən. Amma qohumlar adamı tələsdirir. Ha, təcrübə var artıq. Qonşu deyib ki, arxayın verərsiniz, qohum deyib ki, tez ver. Bəs yaxşı qohumlar necə var mı Mahirə? Mənim sesli bibim yaxşı qohumdur. Sesli bibim mənə deyib ki, hədiyələr alacaq. Mən də gözləyirəm ki, sesli bibim mənə nə vaxt hədiyə alacaq. Hər dəfə gözləyirəm ki, mənə çoxlu hədiyə alsın. Sesli bibim mənə nə vaxt hədiyə alasın. Axı, yaxşı qohumlar hədiyə almalıdır. Mahirə, səncə köməyə ehtiyacın olduğu zaman qonşunu çağırmaq yaxşıdır, yoxsa qohumu? Qonşudan kömək istəmək yaxşıdır. Belə. Biz sizin gününüz deyil. Bu da belə. Emilə baxaq. Emil. Eliyəmə, qonşudan. Elena, qonşularınız haqqında bizə nə deyə bilərsiniz, qızım? Qonşularınız bizi hirsləndirirlər. Necə hirsləndirirlər sizi, Elena? Atama da elə baxırlar. Gözləri qalbatamdır. Qapımıza gerək fikirət əmrim gətirə bir simit. Bir metr simit tökə. Niyə qonşularınızın atanda gözü var? Bunu deyə biz də bilək. Ay, Elena, bəlkə kömək etdik sənə. Mənim atam rəis deyə qonşular partlayır. Deyirlər ki, deyirlər, nə yaraşıqlı əri var? Atamın içi qanı var. Yaraşıqlı oğlanı var. Qohumlarınızdan kimlər yaxşıdır, Elena? Anam atamın qollarını bəyənməyib. Atam da anamın qollarını bəyənməyib. O deyir səndilər pisdir, bu pisi deyir səndilər pisdir. Uşaq bizim deyir də. Niyə elə deyirlər ki, ay Elena? Atamın keçik qara maşını var, qonşularımız taxıllıq eləyir. Atam maşının şəkili Facebook-da qoyur. Tam patlasın. Atam onu böyüyündə kişi qırmızı maşın olacaq. Üstündə də qırmızı cüzlər olsun. Qonlarımız da Facebook-a baxır, patlayır. Elena, səncə qonşudan kömək istəmək yaxşıdır, yoxsa qohumdan? Keçən dəfə atam maşını yiyordu, su çatmadı. Axırda qonşularda su verdi bizə. Bütün qonşudakı xalalar atama bir vedrə su gətirdi. Gördük qonşulardakı xalalar atama necə köməklədi. Şimdi nə deyir qolunda? Ona görə qonşudan kömək istəmək yaxşıdır da. Qonşudan kömək istəmək yaxşıdır. Qonşu ifirdə də olsa adamı kömək edir. Və doğru təxmin edirsən, Emil 20 xal qazanmış olursan, kişilər parik qoya bilərmi? Əvvəlcə fikirlərinizi soruşaq. Elçin, necə düşünürsən? Parik ancaq kişilər hansısa rol alanda, aktorlara aiddir. Aha. Rol alanda, hə, parik qoya bilərlər. Tamaşa əsnasında, gündəlik həyatda yox. Yox, məncə yox. Günay. Məncə də yox. Çox gəlis sualdır. Emil? Məncə də yox. Ay, nə yaxşı biz nəyəyiniz? Elçin, öz fikrini eşitdik. İndi uşaqların fikrini təxmin etməlisən. Mən çaşdırır. Kimlə yarışacaqsan? Amma mənə elə gəlir ki, yenə də fikirləşərlər ki, kişilər parik qoya bilməz. Kimlə yarışacaqsan? Nicat. Kişi ilə yarışaq görək nədir elə. Kişi necə cavab verəcək? Kişi cavab verəcək olmaz. Nicat, atanın saçla bağlı problemi var mı oğlum? Atam keçər qalsa adamlar baxmaz. Mən də sevmərəm, mamam da sevmər. Mamam deyir, atam geçsin, saçını əstirsin. Yoxsa səni sevmərik. Bəs parik necə? Ata taxa bilərmi icad? Atam geçsin, gözəl kişi olsun. Anamın da gözü atamda qalsın. Qadınlar necə? Parik taxa bilərlərmi saçlarına? Arvaqda qocalanda kras qeyirlər. Bastana parik qoyurlar. Yəni demək istəyirsən ki, ola bilərmi? Kişiləri anladırlar ki, göyəki cavandırlar. Sən bizim yekun sualımıza cavab ver. Səncə kişilər parik taxa bilərmi? Kişilər də qoç
bacalanda palik taksınlar da yazık değiller. Keçen kişiler palik koyabilirler. Çok ümit edirdin Elçin. Mən oğlanla yarışım. Oğlan 100% yox deyəcək. Doğru təxmin etmədin. Və dinəni seçirəm mən. Məncə deyəcək yox olmaz. Bədişka, səncə palikdən kimlər istifadə edir? Bizim qonşumuzda bir dənə köçəl kişi var. O köçəl kişi, neyləsin ki onun saçı olsun, Bədişka? Bütün saçaqlar deyilər ki ona, sən başında tük yoxdur. Təqsin edilər. Qoy qonşular getsinlər, onu palik alsınlar. Sonra hamısını yasa eləməyəcək. Yəni, qonşular özləri alsın ki, özləri də gülməsinlər ona. Yazıqda axı kişi palik alsınlar, heç kimsini yasa eləməyəcək ona. Lısıq əni sonra krasavçıq olacaq. Ham deyəcək elər ki, sən krasavçıq qaqaş oldun. Səncə, kişilər palikdən istifadə edə bilərmi? Yəsi qadınlar palik qoyarsa, kişilər də palik qoya bilər. Əgər kişilər qoymasa, kəs nə olmaz? Bu, haqsızlıqdır. Əgər qadınlar istifadə edirsə, kişilər də istifadə etməlidir deyə düşünür. Ədalətli davranır bizə Mədişqamız. İndi isə verilişimizdə reklamların vaxtıdır. Biz Selcanımızı çağıraq, reklamlarımıza keçid versin. İndi isə bizim reklamlarımızın vaxtıdır. Bizdən ayrılmayın. Reklamlarımızın vaxtı çox qısa çəkəcək. Emin, gün sənin günündür. Əsmər deyəcək ki, olmaz. Əminsən, fikrini dəyişdirmirsən. Palik taxmaz. Nəzərə alaq ki, onun bizə danışdığına görə, hər dəfə gələndə deyir ki, atamın saçları yoxdur, anam ona o qədər dərd verir ki, onun saçları tökülür. Və baxaq, görək, Əsmər bu barədə bizə nə deyəcək? Əsmər! Palikma axıllı, anam atam başına saç eləyəcək. Artıq qərar veriblər, eləmə Əsmər? Pul yığıb saç alacaq. Atamın başında tük yoxdur da. Yazıqda axı başına soyuq alır. Ana özü mü hazırlayacaq onu gözəllik salonunda, yoxsa gedib alacaqsınız mı? Anam öz saçlarını kəsəcək. Sonra atama da payaq düzəldəcək. Atam da olacaq saçlı kişi. Əsmər, səncə kişilər palik taxa bilərmi? Kişilər palik taxa bilər. Biz artıq təsir edirəyəm. Bu dəfəki oyun mənim xoşuma gəldi, yaxşıdır. Hədiyəni daha çox uşaqlar sevir, yoxsa böyüklər? Elçin, kimlə yaşayacaqsınız? Nilüfər və Nilgün. Necə cavab verəcək Nilüfər və Nilgün? Onlar məncə cavab verəcəklər ki... Böyüklər daha çox sevir, hədiyəni yoxsa? Uşaqlar daha çox sevir. Nilüfər, Nilgün, siz hansı hədiyələri xoşlayırsınız, qızlar? Biz... Üzük. Üzük. Mamamla atam dalaşır, qızı üstünə deyək, qızımı çıxart. Atan hədiyəni alır, dalaşdığı zamanda deyir ki, çıxart ver qızılarıma. Elə mi, Nilüfər, Nilgün? Mama deyir ki, qızı alamışsın, səndən dalaşacam. Mama deyir, qızılar sonra bağışam. Atamına görə də mama ilə dalaşmış. Ata deyir, yorulmuşam səndən qızılarım. Baba özü, evə gəldiyi zaman nənəyə hədiyələr alırmı? Karkoşka, xiyar, pomidor. Bax, baba deyir ki, sənə görməlmişəm. Töyüq varmışam. Rəhlə nənə deyir, özü varmışam da pişirib, girirəm sənə yedirmişəm. Nənə babaya deyir, mənə paltar aldım, nədir xiyar, pomidor almışam, mənə deyirsə, apar pişirəyim. Bəs nənə hansı hədiyələri sevir, Nilüfər, Nilgün? Nənə deyir, bax, mən qızıl almışam. Baba da deyir ki, onun cavanlar alır ki, taxır əlinə. Sən yox, sən taxma. Baba deyir, sən qızalmışam, nə edirsən? Üzüyüm. Silqanı. Ay, üzüyüm, silqanı, sepik olmağı. Silqanı, sepik olmağı. Qızlar, sizcə hədiyəni daha çox uşaqlar sevir, yoxsa böyüklər? Çəkilişdə düz oturdu. Bu nədir belə oturmuş?
danışmırsan, danışmırsan. Hədiyyəni ən çox uşaqlar sevir. Nəhayət, sıfırdan səni çıxartdı. Sağ olsunlar, balalar. Və sənə 20 xal verdən Elçin. Günay. Məncə Zərifə deyəcək ki, uşaqlar daha çox sevir hədiyəni. Zərifə, sənə ad günündə hansı hədiyələr alırlar, qızım? Atam, mən don günümdə heç nə almamışdı. Heç zənglik demədik ki, qızım, ad günüm mübarək hədiyə almışam. Yaxşı ki, dayım var, o mənə qəşək hədiyələr alır. Heç mənim atam bilmir ki, neçə yaşım var, mənim 5 yaşım var. Sadəcə sənin üçün alır dayı hədiyələr, yoxsa başqa adamları da düşünür, hər kəs üçün alır. Bütün pullar qıza xərcləyir. Şey alır, telefon alır, duş alır. Sonra nələr alır? Qıza kupanin alır, amma mənim kupanin yoxdur. Duş mayk almışdı, kalqutlar almışdı, kupanin almışdı, krem almışdı. Bütün bunların hamısını da qızlar alıbmı? Sən bunu hardan bilirsən, Zərifə? Qıza danışadı, dedi ki, sənə papaq almışam Türkiyədən. Papaq deyir ki, dənizdə uzamazsan, üzün yanmaz. Pandi almışam, papam da gedib dənizdə şeçməli. Dayı, qızı zəngiləyəndə telefonla danışanda bilirsən sənə nə almışam? Qalqutlamışam, onu verəcəm sənə ciyin, onunla haqqda biraz dəzək. Səncə, uşaqlar daha çox hədiyəni sevir, yoxsa böyüklər? Hədiyəni daha çox böyüklər sevir. Uzundun, yenə. Ay, aman, ay, aman. Bu nə idi belə? Evi axtı. Bu nə idi? Emin? Məncə uşaqlar deyəcəklər. Uşaqlar daha çox. Aysun balamış. Aysun deyəcək. Aysun, ad günündə sənə nə aldılar, qızım? Xayəla xala mənə qəşək hədiyə verdi. O mənə qızıl səp aldı. Daşqın dayı da mənə səp almışdı. Başqa kimlər nə almışdı? O birilər mənə hədiyə almamışdılar ki, mamaya pul vermişdilər. Mənim acınım gəlir, anaya pul verirlər. Mənim acınım deyə mənə verməlisiniz pulu. Anamın adını deyil ki, anama verirsin. Ana neylədi bəs o pulları, Aysu? Anamın da ərinin pulları ataldı. Bütün pulları götürdü özünə. Güləti mənim adım idi. Nə yaxşı uşaq. Fəyər abadı daşqın dayı mənə səhv almışdı. Aysu, ana hansı hədiyələri xoşlayır? Ana deyir ki, mənə hədiyə verməyin, pul verin. Pul verin ki, deyib özümüzə soğuklu ətir alın. Yoxsa sizin ətir verdiyinizi bəyənmirəm.